Axşamınız xeyir. Son günlər aprelin 11-də keçiriləcək növbədən kənar prezident seçkiləri gündəmdədir və bu gün artıq seçkilərdə iştirak edəcək bir neçə namizədin iştirak edəcək namizədlərin ilkin siyasi açıqlanıb. Bu gün fevralın 8-də Yeni Azərbaycan Partiyasının növbəti qurultayı keçirildi və qurultayda onların namizədi kimi hazır ki prezident İlham Əliyevin namizədliyi irəli sürüldü. Bundan əlavə Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin keçmiş mavini Razi Nurullayev, həmçinin Liberal Demokratik Partiyasının sədri Fuad Əliyev, eləcə də Ağ Partiyanın sədri Tural Abbasının da namizədliyi irəli sürülüb, yəni bunlar artıq Meydan TV-yə təsdiqlənib. Biz bugün namizədliyini irəli sürmüş Razi Nurullayev ilə bağlantıda olacaq növbəti dəqiqələrdə və sizin də təbii ki, namizədə suallarınız varsa buradan ünvanlaya bilərsiniz. Biz də qısa zaman kəsiyində sualları səsləndirəcək və cavab almağa çalışacaq. Bundan başqa bir neçə məlumatı səsləndirim sizin üçün. Namizədliyini irəli sürmüşlər arasında demək, Ümid, Müsavat və Müasir Müsavat partiyaları fevralın 10-da bildirəcəklər. Klassik Xalq Cəbhəsi Partiyası fevralın 12-də seçkidə iştirak edib etməyəcəyi barədə qərarlarını açıqlayacaqlar. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası bildirib ki, yaxın 10 gün ərzində qərarlarını açıqlayacaqlar. Bundan başqa Milli Dirçəliş Hərəkatının sədri deputat Fərəc Quliyev də seçkidə iştirak edəcəklərini bildirib. Rəsmi qərarı isə növbəti həftədə bildirəcəklər. Bundan başqa Böyük Quruluş Partiyasının sədri, başqanı Fazil Mustafa ilə əlaqə saxladıq, lakin əlaqə cəhdimiz baş tutmadı. Bu dəqiqələrdə isə biz namizədliyini irəli sürmüş Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin keçmiş müavini Razi Nurullayev ilə canlı bağlantıda olacaq. Təbii ki, yenə bildirirəm sizin də suallarınız varsa suallarınızı canlı yayında şərhlərdə bildirə bilərsiniz və biz də təbii ki, çalışacaq bunları səsləndirək və cavablarımızı alaq. Bir neçə dəqiqəyə namizədlə əlaqəmizi saxlamaq istəyirik. Son günlər növbədən kənar prezident seçkiləri gündəmdədir, yenə də deyirəm. Və artıq bir sıra insan bu seçkiləri boykot edib, seçkiləri qanunsuz hesab eləyirlər. Bu yüzdən boykot ediblər, qanunsuz hesab eləyirlər. Lakin təbii gördüyünüz kimi bir neçə namizəd də var ki, seçkiyə qatılacaqlarını elan ediblər. Prezident İlham Əliyev, onu da qeyd edim ki, artıq 4-cü dəfə bu seçkidə iştirak eləyəcək və qonağımız artıq bizimlədir. Salam, axşamınız xeyir. Axşamınız xeyir. Razi bəy, təşəkkür edirəm bizə qoşulduğunuz üçün. Artıq çox zaman itirməyək, elə ilk sualıma keçmək istəyirəm. Sual odur ki, Razi bəy, seçkidə iştirakınız hansı zərurətdən yarandı? Buyurun. Təşəkkür edirəm dəvətiniz üçün. İlk öncə bir düzəliş edim. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin keçmiş müavini yox, mən Azərbaycan Xalq Cəbhəsi Partiyasını təmsil edirəm. Əgər sizin üçün məqbul deyilsə, bir iddialı şəxs və yaxud alternativ bir partiya kimi qeyd edə bilərdiniz. Amma mən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri kimi çıxış edirəm burada. Təbii ki, zərurət bundan ibarətdir ki, hələ keçən il seçkilərdə iştirak edəcəyimi dilə gətirmişdim və 2018-ci ili dəyişiklik ilə elan etmişdim. Bu fikrimizdə qalırıq və mən düşünürəm ki, əgər siyasi partiya varsa, seçkidə iştirak etməlidir. Yox, siyasi partiya yoxdursa və yaxud seçkidə iştirak etmirsa, o zaman ümumxalq bir hərəkatı yarada bilər, ona qoşular və s. Amma siyasi partiya varsa, seçkidə iştirak etməlidir. Və bu bizim əvvəlki niyyətimiz olub və bunu da qiymətləndirmək istədik. Və mən düşünürəm ki, seçki varsa, seçkidə iştirak etmək lazımdır. Mən bunu belə məqbul saydı partiya. Razi bəy, yəni bir növ özünüzü yoxluyursunuz bu seçkidə? Xeyr, mən yoxlamıram. Kifayət qədər seçkilərdə iştirak etmişəm, parlament seçkilərində və s. Seçkiləri yoxlamağa heç bir ehtiyac yoxdur.
Sadəcə olaraq seçkilərdə iştiraka qərar verdik və buna da əzmlə, qətiyyətlə gedirik. Bəs ümumiyyətlə İlham Əliyevə qalib gəlməyi düşünürsünüzmü? Təbii ki, əgər bir nəfər seçkiyə qatılırsa, o özünün qələbəsinə inanır. Hər bir şey uca Allahın əlindədir. Hər bir şey Azərbaycan xalqının əlindədir. Hər şey ola bilər. Amma təbii ki, İlham Əliyevin əlində Azərbaycanın bütün resursları var, inzibati resursları var. Hazır ki, prezidentdir və Azərbaycandakı hazır ki, situasiyada sizə məlumdur. Belə bir vəziyyətdə İlham Əliyevin şansları hər bir namizədin şansından daha çoxdur. Bunun da obyektiv və subyektiv səbəblərini deməyə ehtiyac yoxdur, bunu bilirsiniz. Amma təbii ki, əgər seçkiyə qatılmışamsa, sona qədər gedəcəm və qələbə çalmaq istəyirəm. Çünki bunu xalqa söz vermişəm. Ola bilsin ki, aprel ayının 11-də qələbə olmasın, amma mütləq qələbə olacaq. Nə zaman olacaq? Aprel ayının 11-dən sonra təbii ki, etiraz aksiyaları olacaq, əgər biz istədiyimiz seçki olmazsa. Və mən düşünürəm ki, xalq kifayət qədər artıq əvvəlki xalq deyil, kifayət qədər sosial şəbəkələrdə də təşkilatlanma gedib, insanların özündə də bir ayılma var və eyni zamanda sosial vəziyyət də çox ağırdır. Belə bir vəziyyətdə mən düşünürəm ki, insanların da etiraz aksiyalarına qoşulma şansları daha böyükdür. Yəni, insanlar etiraz aksiyalarına aprelin 11-dən sonra qoşulacaqlar. Ancaq aprelin 11-i həll edici bir məqam olmayacaq, həll edici gün deyil, belə hesab edirsiniz. Yəni, bunu mən belə hesab etmirəm. Aprelin 11-i də, bəli, aprelin 11-i də həll edici gün ola bilər. Aprelin 11-i həll edici gün deyilsə və seçkinin nəticələrindən razı qalmırıqsa, seçkinin nəticələri saxtalaşdırılırsa, təbii ki, o zaman artıq buna qarşı etiraz aksiyaları başlayacaq. Aydındır. Bayaq da qeyd etdim və indi də bu sualı sizə ünvanlamaq istəyirəm. Seçkini bir qisim boykot edib və qanunsuz hesab eləyir. Siz amma seçkiyə qatıldınız, demək ki, seçkini qanunsuz hesab eləmirsiniz. Mən seçkini qanunsuz hesab etmirəm, əksinə. Seçkini biz necə qanunsuz hesab edirik? Yəni, Azərbaycan qanunlarına görə, konstitusiyasına görə tam düzgün qərar verilib. Amma təbii ki, bunun arxasında dayanan başqa-başqa məsələlər var. Amma qanunla bu düzgündür. Seçkini, yəni ki, seçkini boykot etmək nə deməkdir? Ümumiyyətlə, mən boykot sözünü bu şəkildə qəbul etmirəm. Ona görə ki, əgər mən də o boykota o zaman qoşulardım ki, boykot nəticəsində 11 apreldə olan seçkiləri poza bilək. Yəni, Azərbaycan partiyası seçkini keçirə bilmir, bizimlə danışığa başlayır. Amma biz boykot etdik etmədik, seçki keçirilir və İlham Əliyev də legitimlik qazanır. Bəziləri deyir, seçkidə iştirak etmək İlham Əliyevə legitimlik qazandıracaq. Məyər biz iştirak etməsək, İlham Əliyev legitimlik qazanmayacaq və seçkilərin nəticələri ləğv olunacaq. Yəni, bu biraz absurd məsələdir. Tam olaraq absurd məsələ hesab eləyirəm. Razi bəy, elə mən də bu suala gələcəkdim. Cəmiyyətdə belə bir fikir formalaşıb ki, belə bir fikir indi də var ki, siz və oxşar namizədlər əslində seçkiyə qatılırsınız, çünki İlham Əliyevə dəstək olmaq istəyirsiniz. Çünki bundan öncəki seçkilərdə də namizədlər İlham Əliyevin xeyrinə olaraq namizədliyini geri götürüblər. Və sonda İlham Əliyev də onları mükafatlandırıb. Bu haqda yəqin ki, sizin də xəbəriniz var. Buna münasibətiniz necədir? Mən açığı İlham Əliyevin kimin mükafatlandırılmasından, kimin mükafatlandırması ilə bağlı məlumata malik deyiləm. Hal-hazırda da heç bu sualın bilmirdim veriləcəyini və bu sual haqqında da düşünməmişəm. Amma mən heç zaman nə namizədliyimi geri götürmək istəyirəm, nə bu yoldan çəkilmək istəyirəm və hesab etmirəm ki, İlham Əliyevin mənim demək ki, müdafiəmə ehtiyacı var. Ümumiyyətlə, hal-hazırda Yeni Azərbaycan Partiyası elə bir vəziyyətdədir ki, Azərbaycanda elə bir siyasi situasiya yaradıblar ki, onların heç kimə ehtiyacı yoxdur. Bu baxımdan mən hesab etmirəm ki, mənim köməyimə ehtiyacları var və mən bu yolda deyiləm. Onu deyənlər yanlış bir yoldadır, yanlış fikirdədir və mən düşünürəm ki, bunu edənlər sadəcə olaraq özləri iştirak edə bilmir və yaxud düzgün məlumatlandırılmır, əks təbliğat aparılır və düzgün təbliğat aparılmır, həmin o düzgün aparılmayan təbliğat nəticəsində də onlarda belə bir fikir yaranır və onlar da bu fikirləri dilə gətirirlər. Əksinə, mən seçkidə iştirak edirəm, belə çıxır ki, indiyə qədər seçkilərdə iştirak edənlər də
İlham Əliyev üçün çalışırdılar. Belki 2013-cü ildə Cəmil Həsənli İlham Əliyevə legitimlə qazandırmaq istəyirdi və yaxud İlham Əliyevin demək İlham Əliyevə kömək etmək istəyirdi. Onların hamısı yanlış fikirlərdir. Kimə sərf edirsə o zaman özünə haqq qazandırır, kimə seçki sərf etmirsə, iştirak edə bilmirsə bu zaman seçki legitim deyil, seçkiyə qatılanlar satqındır, alçaqdır, murdardır. Bunlar mən qəbul etmirəm və hesab edirəm ki, bunu bu təbliğat aparanlar, bu fikrə düşənlər, insanlara belə çağırış edən insanların özləri qeyri mükəmməl insanlardır. Siyasətə ləkə gətirən insanlardır. İnternet bağlantısı səhv eləmirəmsə zəifləyir. Siz də Razi bəy. Amma məndə çünki səs normal donur, görünür. Eşidilmir. Normal internet görünür məndə, amma siz məni eşidirsinizsə növbəti sualımı səsləndirim. Buyurun, eşidirəm, mən sizi eşidirəm. Rəis bəy, siz özünüz də bayaq qeyd elədiniz, Azərbaycandakı indiki şərtləri qeyd elədiniz. Elə mən də onu deyəcəkdim ki, beynəlxalq təşkilatların hesabatlarında da var, Azərbaycanda seçkidə qanunsuzluqlar nəzərə çarpır, insan haqları, azad mətbuat boğulur. Belə olan şəraitdə seçkidən, bu ilki seçkidən gözləntiləriniz nədir? Biz olan mövcud problemləri bilirik, qəbul edirik. Azərbaycanda hal-hazırda mütərəqqi seçki şəraitinin olmadığının da fərqindəyik. Namizədlər üçün normal şəraitin olmadığını da bilirik. Və bilirik ki, bu seçkiyə qatılmaq, imza toplamaq, iştirak etmək böyük məsuliyyət olmaqla yanaşı, həm də böyük bir məhrumiyyətdir. Amma siyasi partiya varsa seçkiyə qatılmalıdır. O demək deyil ki, seçki belə bir deyək ki, indiyə qədər siyasi partiyalar həmişə seçkilərə qatılıb. Elə olub ki, bundan da ağır şəraitlər olub. Amma yenə seçkiyə qatılıblar. Seçkiyə qatılmaq lazımdır, insanlara mesaj vermək lazımdır, insanları ruhlandırmaq lazımdır. Kənd yerlərində, rayon yerlərində sürətli internet yoxdur, insanların normal telefonu yoxdur ki, oradan demək bu internet televiziyalar izləsinlər, bizə Facebookda olan çıxışlarımıza qulaq asa bilsinlər. Onlar hələ də ASTV-nin və digər televiziyalarının əsiridirlər. Əgər bizim belə bir imkanımız olarsa çıxış edək, o zaman insanlara yeni bir ruh vermiş olarıq, insanlara həqiqətləri söyləmiş olarıq. Rəz bəy, izləyicilərimizdən biri Azər Kazımzadə qeyd eləyir ki, İlham Əliyevin hansı şansı var? Mədəd Quliyevdir, yoxsa Ramil Usubovdur onun şansı? Sualı təkrar edin zəhmət olmasa. Sualı təkrar edin zəhmət olmasa. Buyurun. Azər Kəzadə yazır ki, Razi Nurullayev. İlham Əliyevin hansı şansı var? Mədəd Quliyevdir onun şansı, yoxsa Ramil Usubov? Bu nə deməkdir ki, mən başa düşə bilmədim. Onlar hər ikisi İlham Əliyevin məmurlarıdır. İlham Əliyevin hakimiyyəti üçün çalışan insanlardır. Yəni o... Yəqin ki, izləyici deyir ki, hansının gücünə qazanacaq İlham Əliyev? Yəqin ki, bunu qeyd etmək istəyir. Burada fərq qoymaq doğru saymıram. Azərbaycanın bütün strukturları və İlham Əliyevin təyin etdiyi bütün məmurların hamısı Yeni Azərbaycan Partiyasının qələbəsi üçün çalışır. Razi bəy, eşidirsiniz məni? Bəli, eşidirəm. Sizdə internet çox zəifdir görünür, o yüzden səsiniz kəsilir, qırıntı ilə gəlir dedikləriniz. Opponentiniz, yəni İlham Əliyev, seçicilərinə, ümumiyyətlə xalqa hansı vədləri vermişdi, etmədi ki, siz onları yerinə yetirmək istəyirsiniz?
Hazırda Azərbaycan xalqının çox ağır vəziyyətdə olduğu düşüncəsindəyəm. Qarabağ probleminin həll olunmadığı düşüncəsindəyəm. İnternet bir müddət dondu. O yüzden suallarımıza kaldığımız yerden devam eləyək. Benim sualım oydu ki, oponentiniz hazır ki, Prezident İlham Əliyev seçicilərinə hansı sözü vermişdi ki, yerinə yetirə bilmədi, siz o sözləri vəd edirsiniz, yerinə yetirmək istəyirsiniz. Azərbaycan hazırda çox ağır bir vəziyyətdədir. Mən Azərbaycan xalqına çox şey vəd verirəm. Birinci növbədə Azərbaycan xalqı indiki hakimiyyətin dövründə başqa ölkələrə getmək üçün növbəyə dayanıb. Yüzlərlə insan tanıyıram ki, viza almaq üçün, müxtəlif yollarla viza əldə edib başqa ölkələrə yaşamaq üçün getmək istəyir. Azərbaycan gəncliyi işsiz qalıb. Azərbaycan gəncliyi bu gün gələcəyə ümidini tam itirib. Qonşu Gürcüstanda kasıb ölkə ola ola icbari tibbi sığorta artıq 5 ilə yaxındır ki, fəaliyyət göstərir. Amma hələ bu gün də Azərbaycanda insanlar tibbi xidmət almaq üçün pulları olmadığına görə ölürlər. Heç bir xəstəxana pulsuz xidmət göstərmir. Amma Azərbaycanın milyardları var. Azərbaycan hal-hazırda bunu iki pilot rayonda həyata keçirir. Amma məyər insanların həyatı ilə oynamaq olar mı? Bugün Azərbaycanın kənd yerləri, hansı ki bu Azərbaycanda regionların sosial-iqtisadi inkişafı ilə bağlı proqramlar qəbul olunub, amma bu gün də rayonlarda, kəndlərdə Azərbaycan gəncliyinin, insanların yaşaması üçün infrastruktur yoxdur, heç bir şey yoxdur. Ona görə insanların hamısı Bakıya axışır. Bu şəraiti rayonlarda, kəndlərdə də yaratmaq lazımdır. Birinci növbədə Azərbaycanda məmuş biznesmen faktoruna son qoymaq lazımdır. Və mən düşünürəm ki, bu gün Azərbaycanda olan məmur ordusunun 80 faizi istifaya getməlidir, göndərilməlidir. Və kifayət qədər az xaricdə təhsil almış Azərbaycan gəncliyi var. Kifayət qədər sivisi korlanmamış Azərbaycan insanları var. Onlar gəlib Azərbaycanda çox gözəl işləyə bilər, vəzifələrinin öhdəsindən çox yaxşı gələ bilərlər. Ümumiyyətlə düşünürəm ki, kadr birinci növbədədir. Və bundan başqa Azərbaycanda elə sahələr var ki, şəhər quruculuğu, infrastrukturun yaradılması xarici vətəndaşlara Azərbaycan vətəndaşlığı verib onları burada vəzifəyə gətirmək lazımdır. Və mən bunu həmişə demişəm və bu gün də təkrar etmək istəyirəm ki, ən azından bir 50 Alman vətəndaşı, bir 50 Fransız vətəndaşı, bir 50 İngiliz, bir 100 Cənubi Koreya və Yaponiya vətəndaşını Azərbaycana gətirib vətəndaşlıq vermək, yüksək əmək haqqı ilə təmin etmək və bir çox iqtisadi sahələri onlara həvalə etmək lazımdır. Razi Bey, izleyicilerimizden biri Elçin Malıyev sual verir ki, sizce sizin AXCP'den çıkıp ona alternatif teşkilat yaratmağınızın əsl səbəbi ne olub? Partiyada lider olmaq, hakimiyyətin göstərişi, yoxsa başqa bir səbəb? Bunu təkrar etmişəm, çox qısa şəkildə yerə təkrar edim. Mən oradan gedəndən sonra düz 7 ay başqa fəaliyyət göstərdim. Amma bu mənim oradan getdiyim müddətdə o partiyadan mənə simpatiyası olanları, fərqli fikirdə, düşüncədə olanların hamısını partiyadan qovub çıxardılar. Və o insanlar mənim ətrafıma toplandılar. Və məni məcbur etdilər ki, AXCP adında fəaliyyət göstərək. Nəyə görə? Çünki siz bilirsiniz, cəbhəçi üçün Əbülfəz Yelçi bəy faktoru var. Cəbhəçi üçün cəbhəçilik faktoru var. Bu ideoloji bir xəttə çevrilib. Əgər o insanlara başqa adda nəsə təklif etsəydik, o insanlar olmayacaqdı. Bu mənim ideyam olmuyor. Mən bunu istəməmişəm hətta. Amma mən onların fikirlərinə qulaq astım və bunu qəbul etdim. Çünki mən deyil ki, bəlkəyəm və düşündük ki, əgər bu AXCP olmasa, bu sözdə AXCP sözü olmasa, AXCP olmasa elçibəçilik burada pozulur. O baxımdan biz buna qərar verdik. Və mən qərar verəndən sonra Əli Kərimliyə də müraciət etdim. Bir qurultay keçirə bilərik. Namizədliyini vermə, mən də vermirəm. Bir partiya olsun,
partiyanın lideri ol, mən sənin liderliyini qəbul edirəm. Liderliyini qəbul edirəm, amma sədr başqa şəxs olsun. Çünki eyni adam bir neçə dalbadal partiya sədri olub qala bilməz. Açıq söhbətimdə də bunu demişdim. Amma partiyanın lideri ol. Ondan sonra çox bu cür fikirlər, diskusiyalar oldu, amma partiyanın sədrliyindən getmək istəmədi. Çünki mən bir faktor gətirirdim ortaya, bir sübut ki, biz İlham Əliyevə deyirik ki, konstitusiyanı dəyişdin. Bir neçə dəfə prezident olmaq istəyirsən, yəni Azərbaycan partiyasının sədri olmaqda davam edirsən, yəni kreslondan əl çəkmək istəmirsən, amma biz xalqa hansı mesajı veririk? Bəs biz özümüz də o kreslodan əl çəkmək istəmirik axı. İlham Əliyev prezidentlik kreslosunu qoymaq istəmir. Əgər siz, biz müxalifətçilik kreslosundan əl çəkmək istəmiriksə, İlham Əliyev prezidentlik kreslosundan niyə əl çəkməlidir? Bax, xalq bu suala həmişə cavab axtarıb tapa bilmir. Razi bəy, Elnur Salahlı adlı izləyicimiz qeyd edir ki, siz prezident seçildikdən sonra Azərbaycan gəncliyinin inkişafı üçün, ölkədən qaçmamağı üçün hansı addımlar atacaqsınız? Bilirsiniz, birinci növbədə Azərbaycanda olan qanunların, proqramların işləməsi lazımdır. Bugün bir çox insanlar mənə deyir ki, Azərbaycanda hansı proqramlarınız var? Hərçənd ki, bizim proqramlarımız var və mən bunu zaman-zaman paylaşıram. Amma Azərbaycanda yeni bir, deyək ki, qlobal bir proqram hazırlamağa da ehtiyac yoxdur. Hal-hazırda hakimiyyətin keçən il hazırladığı Azərbaycan iqtisadiyyatının strateji yol xəritələri 12 fərqdə hazırlanıb. Bizim də qeyd etdiyimiz ki, proqramlar hazırlamışdıq partiya adından, hakimiyyətə də bunları təqdim etmişdik, mediada da çap etmişik. O dediklərimizin hamısı həmin proqramda təsbit olunub. O proqramı sadəcə olaraq həyata keçirmək lazımdır və biznesmen məmurlardan kənar durmaq lazımdır. Onları vəzifədən qurtarmaq lazımdır. Vəzifədə olan məmur bizneslə məşğul olmamalıdır. Əgər Saakaşvili Gürcüstanda bunu edə bildisə, biz də Azərbaycanda edə bilərik. Burada Amerika kəşf etmək lazım deyil. Sadəcə olaraq qanunlar işləyir, prezident də qanunlara tabi olur. Məhkəmə sistemi azad olur, müstəqil olur. Ümumiyyətlə, məhkəmənin prezident tərəfindən təyin olunması doğru deyil. Birinci növbədə bunu qadağan edəcəyik. Məhkəmələr müstəqil olmalıdır. Və əgər prezident də bir səhv edirsə, prezident də məhkəmə cəzalandırmalıdır. Razi bəy, biznesmen demişkən, burada Xəyal Əzizov adlı izləyicimiz var. Yazır ki, Razi bəy demişdi ki, seçilsə, hərəyə 10 min manat pul verəcək. Sual edin bəyə, indidən 2-3 min beh verə bilərmi? Və ya hansı yolla hər kəsə 10 min manat verəcək seçilsə? Bəli, yaxşı sualdır, sağ olsun Xəyal Əzizov ki, bu sualı verir. Amma təbii ki, mənim 2-3 minim yoxdur ona verməyə, Allah yetirsin. Qaldı məsələnin əsas mahiyyətinə. Bu sözü demişəm, bu sözümün üzərində dayanıram. Bununla bağlı 11 dəqiqəlik çıxışım var, orada da izah etmişəm, YouTube-da da 100 minə qədər izlənilib. Yenə də qısa şəkildə deyim. Azərbaycanın dövlət büdcəsi, neft fondu vasitəsilə insanlara 10 min vermək niyyətindəyəm və mən hesab edirəm ki, əgər bunu mən edə bilmirəmsə, qoy bu hakimiyyət etsin. Əgər başqası gələcəksə, o etsin. Neft fondundan hər bir şəxsə, o hər bir ailəyə 10 min manat verilir ki, o özünə biznes yarada bilsin. Ona biznes yaratmaq üçün isə dövlətin özünün resursları ilə, banklar vasitəsilə, beynəlxalq inkişaf təşkilatlarının təşkilatları vasitəsilə mərkəzlər, inkişaf mərkəzləri yaradılır və o insanlara öyrədilir ki, o 10 mini hansı sahəyə qoyub necə ailə biznesi yarada bilər. O pul verilir ki, insanlar ailə biznesini yaratsın. Azərbaycanda 2 milyon 100 minə qədər ailə var. Haradasa bu, deyək ki, bir 20 milyard, 20 milyarddan artıq bir vəsait edir. Söhbət bu 20 milyardın birbaşa real iqtisadiyyatdan çıxarılmasına getmir. İnsanlara bir dəfə 3 min, o pul insanların olur, birinə 2 min, 3 min onun proqramına uyğun olaraq verilir, ya birinə 10 min, yaxud 5-10 ailə birləşir, onlara 50 min, 100 min verilir. Onlar özlərinə biznes yaradır, kiçik biznes. Vətəndaş hər bir insanı biznesmen edir. Hər bir ailəyə pul verir ki, o yaşaya bilsin, dolana bilsin, təhsil ala bilsin. Yoxsa və aldığı bilik və bacarıqla da özünə normal biznes qura bilsin. Və bununla, mən sonradan araşdırdım,
səndi və bunun dünyada nümunələri var imiş. Və bununla bağlı bir Nobel mükafatı laureatı bununla bağlı bir fikir də söyləyib. Amma bir olan Allah şahiddir ki, heç mənim ondan xəbərim olmayıb. Və mən bunu bütün tam olaraq burada tam açıqlaya bilmirəm, zaman azdır, amma sadəcə olaraq mahiyyət bundan ibarətdir ki, insanlara verilir və onlara öyrədilir ki, ailə biznesini yaradıb pul qazana bilsinlər. Kasıbçılıqdan can qurtarsınlar. Razi bəy, buyurun. Qalib Hüseynli adlı izləyicimiz var. Qeyd edir ki, Razi bəy, sizə elə gəlmir ki, siz bu hakimiyyətin millətin başına açılan şousunda vasitəçi rolunu oynayırsınız. Çünki bu insanlar hər biri tarixdə qara hərflərlə yazılıb qalıb, bundan sonra da yazılacaq. Yəni, mən nə cinayət törədirəm ki, mən ne edirəm ki, hansı şouda iştirak edirəm ki, mən hələ namizədliyimi elan etmişəm. Namizədliyim qeydə alınmayıb, çıxışlarıma qulaq asmayıblar, mənim fəaliyyətimi görməyiblər, hansı addımlar atacağımı görməyiblər, proqramımı görməyiblər və seçki rəfəsində özümü necə apardığımı, hansı addımlar atdığımı da görməyiblər və bəri başdan bu cür fikir söyləmək sadəcə olaraq ədalətsizlikdir. Yəni, bu söhbət olsundan gedir. Bu seçki, əgər buna, əgər bu şoudursa, bu şou 2013-cü ildə də baş verib. Əgər bu şoudursa, 2010-cu ildə də baş verib. 2008-ci ildə də baş verib. 2003-də də, 2005-də də, 1998 və 1995-ci illərdə də baş verib. Və bunu deyən insanların da, qohum əqrəbası, valideynləri də həmin o şoularda iştirak ediblər. Bəlkə də səs də veriblər, bəlkə də verməyiblər. Amma zaman-zaman Azərbaycan xalqını təmsil edən siyasi partiyalar, digər vətəndaşlar, seçicilər, qeyri-hökumət təşkilatları, hərəkatlar seçkilərdə daima iştirak ediblər və onların bir çoxu doğrudan da şou göstərib. Amma siyasi partiya seçkidə iştirak etməlidir. Qoy mənə də imkan versinlər, seçkidə iştirak edim, çıxışlarıma qulaq assınlar, attığım addımları görsünlər və sonra mənim fəaliyyətimə şou göstərib-göstərmədiyimə də o cür qərar versinlər. İlqar Murad yazır ki, bəzi müxalifət PKB-nin əlində oyuncaq olub. Bu barədə fikirləriniz nədir? Mənim əlimdə əgər bir faktım yoxdursa, bir söz deyə bilmərəm. Amma elə mən gözümü açandan, daha doğrusu 1988-ci ildən bugünə qədər oxuyuram, eşidirəm ki, bütün insanlar, bizim tanıdığımız bütün insanlar, hakimiyyətdə təmsil olunandan tutmuş, müxalifətdə təmsil olunan insanların hamısı zamanı ilə SSR-nin KGB-sinin agenti olub, bugün də hazırki hakimiyyətin agentidir. Əgər o deyilənlərə inansaq, Azərbaycanda təmiz adam yoxdur, Azərbaycanda normal siyasətçi yoxdur, Azərbaycan xalqının böyükdən kiçiyə, siyasətdə məmurə tutmuş hamısı KGB-nin agentidir. Mən bu yanaşmanı doğru saymıram. Mahur Əmrəliyev isə yazır ki, Razi bəy, sizə sadə bir sual vermək istəyirəm. Əgər siz hakimiyyətə gəlsəniz, sizdə hakimiyyət dövründə hər kəsin cibindən narkotik çıxacaq? Təbii ki, yox. Heç zaman. Ümumiyyətlə, insan haqqına girmək böyük günahdır. Və insanların cibinə nəsə atıb, onu günahsız yerə həbs etdirmək çox böyük günahdır. Və bugün buna nifrət etdiyimin sübutu kimi sizə bir şey deyim. Azərbaycanda ən çox təhqirə məruz qalan siyasətçilərdən biri də mənəm. Və mənim yerimdə kim olsa idi, bəlkə də çoxdan o insanlarla haqq hesab çürütməyə gedərdi. Çünki bir çoxunu tanıyıram. Və eyni zamanda biz həm də azərbaycanlıyıq. Azərbaycanlı olmaq, Azərbaycan kişisi olmaq həm də ki, bir mənli olmaq deməkdir. Amma mən bütün bunlara sadəcə siyasətdə olduğuma görə göz yummuşam. Mənim ailəmi də təhqir edirlər. Biz öyrədilmiş insanlar müxtəlif şəkillərimin kollajını düzəldirlər. Bütün müxtəlif demək ki, gecə vaxtından istifadə edərək bütün statuslarımın altında bütün insanların beynini dərk edə bilməyəcəyi söyüşləri yazırlar. Və o insanların bir çoxunun arxasında saxta profillər gizlənir. Amma bütün bunlara baxmayaraq mən gözüm göstərirəm və düşünürəm ki, əgər
siyasətdə varsansa, hər kəs səni sevə bilməz. Və mən düşünmürəm ki, mən də imamam və hər kəs məni sevməlidir. Qoy sevməyənlər də olsun. Amma zaman gələcək və insanlar görəcək ki, mən həqiqətən hər bir hərəkətimdə səmimi olmuşam, vətənpərvərəm, xalqımı sevirəm və xalqımın yolunda da ölümə hazıram. Zamanı ilə Əbülfəz Elçi bəyə o qədər söydülər ki, çox söydülər. Əbülfəz Elçi bəyə deyilməyən söz qalmadı. Amma bugün Əbülfəz Elçi bəy məhəbbəti Azərbaycan xalqının ürəyindədir. Onu heç zaman heç kim oradan silə bilməz. Rəzi bəy, izləyicilərimizi Qarabağ problemi də düşündürür və Samirə Məmmədova soruşur ki, Rəzi bəy itirilən torpaqlarımızı almaq üçün hansı addımları atmağı düşünür prezident olarsa? Təşəkkür edirəm bu sualına görə. Çox təşəkkür edirəm. Qarabağın probleminin həll edilməsi üzrə seçkidə mən iştirak edib etməməmdən asılı olmayaraq, qonsuz da mən bunu hazırlamışdım və o hazırladığım proqramda deyilir ki, Qarabağı bir il ərzində tam olaraq ən az itki ilə azad edə bilərəm. Mən o proqramı yaxın 10 gün ərzində açıqlayacağım. Xanım da oxuya bilər. Və mən ola bilsin ki, buna görə bir çox insanlar dediyim fikirləri qəbul etməsin və yaxud bunu daha çox təhlükəli hesab etsin. Amma mən inanıram, ekspertlərlə məsləhətləşmişəm və bir yerdə bir proqram hazırlaya bilmişik. Bu proqram qlobal bir proqramdır. Bu proqramın içərisində Türkiyədən, Pakistandan, İrandan, Rusiyadan və Fransa, Amerikadan tutmuş digər dövlətlərin də adı keçir və onların da bu məsələdə hansı rol alıb kömək edəcəyi də aydın şəkildə göstərilir. Bu proqramı yaxın 10 gün ərzində açıqlayacağam. Oldu. Növbəti sual var. İlham Əliyev qalib gələcəyi təqdirdə siz ölkədə müxalifət partiyaları arasında birləşərək Cümhuriyyət ilində hansı inqilabın baş verəcəyi ehtimalını verə bilərsinizmi? Yəni belə bir ehtimal varmı? Mən ümumiyyətlə inqilab ehtimalını istisna edirəm və mən inqilabların tərəfdarı deyiləm. Çünki İnqilablar hazır ki, Azərbaycan kimi ölkələrdə xoşbəxtliyə gətirib çıxara bilməz. İnqilablar vətəndaş müharibəsi deməkdir. İnqilablar on minlərlə insanın ölümü ilə nəticələnə bilən bir proses deməkdir. İnqilablar əvvəlcədən kimin hakimiyyətə gələcəyini proqnozlaşdırmağa imkan verməyən bir prosesdir. Əgər bir inqilab olursa, və elə bir adam hakimiyyətə gəlirsə ki, bizim hamımızı divara diriyib gülləliyir, Azərbaycanda deyək ki, başqa tamamilə ideologiyası dəyişdirilən, hansısa bir dövlətə xidmət edən bir dövlətçilik yaradılır. İnsanlar Rəzmək, bir diktat daha Əmir böyük... Olsun. Buyurun, buyurun. Buyurun. Demək istəyirdim ki, Azərbaycanda əgər inqilab olursa, daha böyük bir, deyək ki, insanları fəlakətə aparan bir diktatura qurulursa, buna cavabdehliyi kim daşıya bilər? Onun üçün mən bu ehtimalı uzaqlaşdırmaq istəyirəm, amma düşünürəm ki, Azərbaycan xalqının iradəsi var ki, dinc vasitələrlə, demokratik vasitələrlə hakimiyyət dəyişikliyinə nail ola bilsin. Rəzi bəy, Rauf Əmirov sual eləyir. Ölkədə aktiv müxalifət partiyaları var ki, onların üzvləri hələ də həbsxanadadır, siyasi məhbus olublar. Razi müəllim də iddia edir ki, müxalif partiya sədridir. O zaman mümkünsə öz partiyasından olan bir neçə həbsdə olan üzvünün adını çəkə bilərmi? Azərbaycan xalqının bədbəxtçiliyi, daha doğrusu Azərbaycan xalqının yox. Azərbaycanda təmsil olunan ənənəvi müxalifət təmsilçilərinin bədbəxtçiliyi ondadır ki, onlar qəhrəmanlığı həbsxanada yatmaqda görürlər. Onlar qəhrəmanlığı daha çox radikallıq göstərməkdə, polisə daş atmaqda, vuruşmaqda, söyüş söyməkdə, kimisə təhqir etməkdə görürlər. Və bu,
Azərbaycanda buna bu bir etalona çevrilib. Həbsə girməyi düzgün saymıram. Həbsdə olan insanın Azərbaycan xalqının demokratiyaya çatmasında rolu ola bilməz və bu gün müxalifət olmağın həbsxanaya düşməklə etalon təşkil etdiyi düşüncəsində deyiləm. Əgər bir müxalifət partiyasında daha çox namizədi həbsxanadadırsa, bu o demək deyil ki, o ən gözəl və Azərbaycan xalqını xoşbəxtçiliyə aparan müxalifət partiyasıdır. Biz bunun bir göstəricisi yoxdur. Onun üçün də mən bu sualı təxribat xarakterli sual hesab edirəm və haradan da yönləndirildiyinin fərqindəyəm. Həbs olunmaqla, həbsxanada yatmaqla, daha çox təhqir etməklə, qatqallıq göstərməklə ən yaxşı müxalifətçilik olmur. Əksinə, ən böyük ziyançılıq olur. O zaman siz iddia edirsiniz ki, onlar siyasi məhbus deyillər, eləmi? Yəni, eyni ilə hakimiyyətin iddia elədiyi kimi. Xeyr, həmin insanlar siyasi məhbusdur. Həmin insanlar Azərbaycan xalqının azadlığa çıxması üçün mübarizə aparıblar, həbs olunublar. Onların həbs olunmasını qanunsuz hesab edirəm və hesab edirəm ki, onlar günahsız şəkildə həbsxanada çürüdülür. Onların heç bir günahı yoxdur. Mənim dediyim o deyil. Dediyim odur ki, yəni əsl müxalifətçi olmaq, yəni onda belə çıxır ki, sizə bir də onda bu sualın haradan gəldiyini mənbəyin də deyim, milli şuur üzvlərindən. Nəyə görə onda, qoy, Əli Kərimli də həbs olunsun bir dəfə. Deyək ki, İsa Qəmbər də həbs olunsun. Sonra Sərdar Canaloğlu da həbs olunsun. Lalə Şövkət Hacıyeva da həbs olunsun. Başqa kimlər var? Bütün müxalifət başında dayananlar həbs olunsun, olsunlar müxalifət partiyasının lideri. Əgər həbsə girməyən insan o zaman, həbsdə yatmayan bir insan, polis dəyənəyə yeməyən bir insan, həbsxana üzü görməyən bir insan, həbsxanada yatan əsl müxalifətçilərə rəhbərlik etməyə haqq daşımır. Haqqı yoxdur. Məndə onu da bu cür cavab verim. Yəni, kimin günahı ucubatından çürüyürlər? Hakimiyyətin mi, yoxsa müxalifətin mi? Təbii ki, bu hakimiyyətin günahıdır. Müxalifətin burada günahı ola bilməz. Amma mənim dediyim budur ki, həbsxanaya kimsə həbsxanaya düşmürsə və yaxud bir partiyanın həbsxanaya düşənləri digər partiyanın həbsxanaya düşənlərindən daha çoxdursa, həbsxanada daha çox üzv olan partiya ən gözəl partiyadır, Azərbaycan xalqının gələcəyi də o partiyaya bağlıdır, düşüncəsi yanlışdır. Bunu demək istəyirəm. Aha, yəni deməyim odur ki, sizə sual verən mən məhz sizin həbsiniz yox, partiya üzvlərinin həbsi barədə olmuşdu. Siz bir qədər sualdan kənarlaşdınız. Hal-hazırda bizim partiyada olan insanların 50%-dən çoxu həbsxana həyatı keçmiş insanlardır. Hamısı neçə illər müxalifət cəbhəsində döyüşən insanlardır. Və bugün həbsxanada deyillərsə, bu heç kimin günahı deyil. Onlar niyə həbsxanada olmalıdır ki? Onlar çox həbsxana həyatı yaşayıblar. Onların övladları həbsxana həyatı yaşayıblar. Nəinki özləri, övladları da həbsxana həyatı yaşayıblar. Onların bir çoxlarının övladları hələ bu gündə iş tapa bilmir və hələ də üzərlərindən məhkumluq götürülməyir. Bu cür təxribatçı suallar müxalifət arasında intriqa salmaqdır. Bu cür suallar müxalifəti parçalamaq deməkdir. Bu cür suallar müxalifət arasında qeyri-səmimiliyin olması deməkdir. Bu cür suallar müxalifət arasında mübarizənin getdiyinin göstəricisidir. Müxalifət bugün əfsuslar olsun ki, İlham Əliyevlə yox, bir-biri ilə mübarizə aparır. Onlar fikirlərini İlham Əliyevə yox, mənim üzərimə yönəldirlər. Mən bunlara nə etmişəm ki? Razi bəy, mən bir şey dəqiqləşdirmək istəyirəm. Siz partiya adından namizədliyinizi irəli sürmüsünüz, yoxsa fərdi olaraq? Azərbaycan Xalq Cəbhəsi partiyası hal-hazırda hüquqi cəhətdən məhkəmə prosesində olan bir partiyadır. Onun üçün AXCP adından heç kim namizəd ola bilməz. Amma təbii ki, bu kağız üzərində olan bir məsələdir. Mən AXCP-nin namizədi olacam. Əbülfəz İlçi bəyin davamçısı olaraq namizəd olacam. Və bu yöndə mübarizəm aparacam. Kağız üzərində nə yazılırsa yazılsın. Təbii ki, kağız üzərində AXCP yazılmayacaq.
Amma bunun nə mənası var? Məyər Azərbaycanda hər şey elə kağız üzərində mövcud deyilmi? Kağız üzərində çox gözəl, deyək ki, belə pompezli şəkildə, bir təntənəli şəkildə mövcud olan, gözəl hərflərlə yazılan, yağlı boyalarla çəkilən o qədər qanunlar var ki, hansı işləkdir ki, hansı Azərbaycan xalqını xoşbəxtliyə çıxarıb ki, indi bugün bizim dadımızın qabağında əgər AXCP yazılmırsa, o zaman AXCP-ni təmsil etmirik deyə kimlərsə başqa bir düşüncəyə düşdünlər. Rəcəb, Mirzə Manafov adlı izləyicimiz qeyd edir ki, Seçki Məcəlləsinin 54.5.1 maddəsinə əsasən Razi Nurullayev prezident seçkilərinə qatıla bilməz. Mötəzənin içində də qeyd edir ki, siyasi partiyaların qeydə alınması barədə şəhadətnamənin notarial qaydada təsdiqlənmiş surəti. Təbii ki, artıq bu suala biz cavab verdik. Yəni, əgər partiya... Yəni, qeyd edir ki, siz qatıla bilməzsiniz. Yox, niyə qatıla bilmək? 54.5 maddəsinə uyğun 18 yaşı tamam, 18 yaşı tamam olan hər bir kəs seçkilərə qatıla bilər. Siyasi partiya dediyim kimi hal-hazırda hüquqi çəkişmədə olduğu üçün AXCP adından qatıla bilmərəm və digər tərəf də qatıla bilməz. Amma mən bir təşəbbüs qrupu tərəfindən qatılacağam, amma yenə də AXCP-ni təmsil edəcəm. Mən yenə də deyirəm, o sənəddə AXCP kimi göstərilməyəcək. Onun dediyi məsələ məhz o sənəd məsələsidir. Biz sənəd məsələsində çox danışdıq. Rəzbə, insanlara maddiyyatla bağlı sözlər vermişsiniz və insanları daha çox bu suallar maraqlandırır. Digər izləyicimiz Gündüz Nəbiyev də soruşur ki, siz partiyanıza insanları cəlb etmək üçün də hər adama müəyyən qədər vəsaitlər verirdiniz. Bu pullar haradan idi sizə? Yəni, haradan alırdınız bu pulları? Mən heç kimə heç bir vəsait verməmişəm. Azərbaycanın hal-hazırda siyasi partiyaları elə bir vəziyyətdədir ki, onlar kimdənsə ianələr alır. Özünün ianə verməsi mümkün deyil. Aydındır və verilişimizi yekunlaşdırmaq istəyirəm, amma sonuncu bir sualım var. Sizin partiyanın üzvlərinin sayı bildirilir ki, kifayət qədər deyil, yəni çox deyil. Mətbuatda və ümumiyyətlə cəmiyyət arasında belə bir fikir var. Belə olan halda kifayət qədər imza toplayacağınıza ümidlisinizmi? Ümumiyyətlə, Azərbaycanda partiyaların üzvlərinin çox olub-olmaması nə seçki nəticəsini həll edir, nə də ki, imza toplamağa kömək edir. Azərbaycan Xalq Cəbhəsi partiyasını təmsil etdiyim partiyanın rayonlarda şöbələri var, fəalları var və hər birinin də kifayət qədər ətrafı var. O imzaların toplanması problem deyil və heç zaman mənim gözümə durmayıb ki, mən o imzaları toplaya bilmərəm. Əgər bugün bir siyasi Azərbaycanda prezidentliyə bir namizəd seçki toplamaq üçün özündə cəsarət və güc görmürsə, onun prezident olmağa cürəti, cəsarəti çatmaz. Heç mənə partiya üzvləri olmasa belə, öz dostlarımla, ətrafımla və mənə simpatiyası olan insanlarla birlikdə o imzaları toplaya bilərəm. Hal-hazırda bəlkə də minlərlə insan mənə mesaj göndərir, Facebook sosial şəbəkəsindən yazıb, WhatsApp nömrəsindən nömrəmi tapıb yazırlar və hazır olduqlarını bildirirlər. Və bunların içərisində kifayət qədər ziyalı insanlar var, müəllimlər var. Əgər bir, onun üçün də mən imza toplamaqda problem görmürəm. Məsələ imzada deyil. Məsələ imzaları kimin yoxlamasıdır. İmzaların saxta çıxarılıb-çıxarılmamasıdır. Əgər bu hakimiyyət qorxmayacaqsa, məni qeydə alacaq. Əgər məni seçkilərə buraxmaq istəməsə, o zaman ola bilsin ki, bu və digər vasitələrdən istifadə edəcək. Hələ biz nə imza vərəqəsi götürmüşük, heç nə etməmişik. İndidən insanlar bizim fəaliyyətimizi, bizim prezidentliyimizi, namizədliyimizi şübhə altına almağa çalışır. Bax, bu və mən sevinirəm, əslində sevinirəm ki, bunu edən insanlar, xüsusən də bunu edən insanlar bu və digər partiyaların üzvlüyündə olan insanlardır. Yaxud
artıq beyinləri yuyulmuş insanlardır, zombiləşmiş insanlardır. Yəni, hamısı olmasa da böyük bir qismi. Və belə bu axırda bir sözlə, bir fikirlə fikrimi tamamlamaq istəyirəm. Ümumiyyətlə, bu təxribatçılıq, müxalifəti parçalama cəhdləri, insanlara şər atmaq, böhtan atmaq doğru deyil. Siz baxın, ola bilsin ki, sizin bu bizim canlı yayımızın altında da kifayət qədər mənə söyüş söyənlər, təhqir edənlər olub. Amma bir məsələyə baxaq. Bugün hakimiyyət insanların cibinə dediyiniz kimi nəsə atır, narkotik atır, onu həbs edib həbsxanaya göndərir və yaxud onun evindən bir silah tapır. Amma bugün həmin mənə şər atan insanların, məni təhqir edən insanların mənim cibimə narkotik atmaq imkanları yoxdur. Olsaydı onu edərdilər. Onların gücü söyüş söyməyə, məni təhqir etməyə çatır. Demək, onlarla bunların düşüncəsində fərq yoxdur. Bax, Azərbaycanın bəlası bundadır. Və mən orada çox pis söyüş yazan insanları bilirəm, var. Neçəsini YouTube-da görürəm, öz statuslarımın altında görürəm və artıq məndə belə bir fikir formalaşıb, həm də bir ekspertin bununla bağlı fikrini oxumuşdum. 37-ci, 30-cu illərdə Azərbaycan xalqının qaymaqları Stalin rejimi tərəfindən güllələnib öldürülüb. O vaxtı öz atasını satanlar, anasını satanlar, qardaşını, bacısını satanlar, dostunu satanlar, qonşusunu satanlar vəzifəyə çəkilib, doğub törəyiblər. Və bugün həmin insanlardan törəyənlər bu cür təhqirlərə yol verirlər. O insanların kökünə qaçdırsaq, o insanların kökündə genofondunda bir satqınçılıq var. Bir aşağı təbəqəyə malik olma geni var. Amma mənim nəslim köküm bəy nəslindən gəlir, xan nəslindən çox tanınmış adamlar olub. Hansı ki, onların varı dövləti başından aşıb, onların yüzlərlə onları divara diriyib, bolşeviklər güllələyib, qalanları qaçıb. Əgər ki, bağırsalar, görsələr ki, mənim qanım hansı bəy nəslinə gedir. Mən heç vaxtı Azərbaycan xalqına xəyanət edə bilmərəm, Azərbaycan xalqına yalan danışmaram, Azərbaycan xalqının maraqlarının qarşısına öz şəxsi maraqlarımı qoya bilmərəm. Xalq bunu bilsin. Amma bu şər atanlar, öyrədilmiş format üzrə mənə şər atmağa qalxanlar boş verək getsin. Aydın da, Razi bəy, təşəkkür edirəm sizə. Bizim çox az zaman kəsiyində imkanımız var bütün bu sualları cavablandırmaq üçün və biz bütün suallara cavab verdik. Təşəkkür edirəm sizə. Uğurlar arzulayıram. Çox sağ olun ki, bizə qoşuldunuz. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun və ümid edirəm ki, daha gözəl fəaliyyətlər göstərə biləcəksiniz. Təşəkkür edirəm.